İçəri şəhərdə gedir bu işlər. Bütün qonşular hamımız razıyıq. Əvvəlkinə nisbətən bu ondan əladır, çox yaxşıdır. Çox şikayət eləyirdi, hamımız narazıydıq. Amma bu düzəlişlə bu əladır, çox xoşumuza gəlir. Yəni rahat işləyə bilirik, işimizi görürük internetlə. Çox çətinliklər var idi, bəli. İndi daha yaxşıdır, çox sürətlə işləyir. Qiyməti də sərfəli, yaxşı. Yəni narazıçılığımız yoxdur. Evdə bacımın qızı instituta hazırlaşır, imtihan verir. Alınmırdı, amma indi əla. Bak Telekom İçər Şəhər Qoruğunda müasir standartlara cavab verən optik şəbəkəsini istifadəyə verdi. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Bakı Telefon Rabitəsi MMC-nin İçər Şəhər Tarix Memarlıq Qoruğunda optik şəbəkənin inşasını yekunlaşdırıb. Hal-hazırda qarşısında dayımız OPŞ-dir, optik paylayıcı şkafdır. Optik paylayıcı şkaflardan optik kabellər, splinterlərə, splinterlərdən abunəçilərə paylaşırlar. Optik kabel üstünlüyü ondadır ki, mis kabellərdən daha keyfiyyətlidir, daha üstündür. İnternet, geliş zonaqlı internet, IP telefon və IPTV istifadə eləmək olur. Optik kabelin sürətli internet istifadə eləmək üçün daha sərfəlidir, daha müasir tiplidir və geniş zonaqlı kabeldir. Evədək optika layihəsi çərçivəsində Bak Telekomun Az Eurotel telekommunikasiya operatoru tərəfindən Qoruqda 15 kilometr uzunluğunda fiber optik xətlərin çəkilməsi təmin edilib. İçəri şəhər Qoruqunda mövcud 1500-ə yaxın mənzilin sakinləri üçün bir optik xətt üzərindən telefon və multimedia xidmətlərini göstərilməsinə imkan yaradılıb. Evədək optika layihəsi tətbiq edilən digər ərazilərdə olduğu kimi burada da xidməti dəstəkləyən internet avadanlıqlar istifadəçilərə ödənişsiz təqdim edilib. Görülən işlər ən müasir internet bağlantısı olan GPON texnologiyası əsasında aparılır. Bu texnologiya sabit sürətə zəmanət verir. Eyni zamanda bir sıra xidmətləri bir xəttdə birləşdirməyə imkan yaradır. Bir optik xətt üzərindən abunəçiyə, televiziya, internet və telefonaya ötürə bilir və bu bir lif üzərindən, bir optik xətt üzərindən 100 megabitə qədər sürəti qaldırma, internet sürətini qaldırmaq olur. Yəni o problemsiz, sürət daha yüksək, qırılmalar, heç bir qırılma olmur. Əvvəlki halda olanda mis məftillə gedirdi, mis kabellə işləyirdi. Orada sönmələr daha çox olurdu, qırılma, havanın yağışlı, küləkli hallarında bir də görürsün, elə bir hallar olurdu. Ancaq bunun ona heç bir aidiyyatı yoxdur, yəni heç bir hava şəraiti buna təsir göstərmir. Hazırda paytaxt və ətraf ərazilərdə Bak Telekom tərəfindən köhnə və yeni tikililərlə yanaşı fərdi evlərdən ibarət yaşayış massivlərində optik şəbəkənin qurulması işləri aparılır.